16 oktyabr 1945-ci ildə Ankara şok bir qətlə oyandı. Ölkənin məşhur həkimlərindən Nəşət Naci Arzan Ulus məhəlləsində yerləşən şəxsi ofisində öldürüldü. Səhərsi gün Rəşid Mərcan adlı 23 yaşlı gənc bu qətldə təqsirli bilinib həbs edildi. Mərcan elə ilk ifadəsində həkimi öldürdüyünü boynuna aldı. Səbəb kimi isə Arzanın onu yaxşı müayinə etmədiyini göstərdi. Axtarışın artıq birinci günündə Haşmet Orbay adı cinayətə qarışmışdı. Bu ad hamıda həyəcan yaratdı. Çünki Haşmet Orbay məşhur general Kazım Orbayın oğluydu. Hələ Osmanlı dövründə xidmətə başlayan Orbay Respublika qurulduqdan sonra da işinə davam etmişdi. O 1944-cü ildə ordunun baş qərargah rəisi vəzifəsinə qədər yüksəlmişdi. Kazım Orbay Ənvər Paşanın bacısı Midiha xanımla evli idi və bu evlilikdə onların bir oğlu vardı. Haşmet Orbay görkəmli soyadın ona verdiyi bütün imkanlardan istifadə edirdi. Robert Kollecində təhsil alan Haşmet gənc yaşında Ankara meri Nevzat Tandoğanın katibi vəzifəsində çalışırdı. Ancaq o nadir hallarda iş yerində olardı. Buna baxmayaraq vaxtı-vaxtında maaşını alırdı. Haşmet boş vaxtlarının böyük hissəsini kazinolarda, restoranlarda əyləməklə keçirir, özü kimi məmur evladlarından geri qalmamağa çalışırdı. Rəşid ilə Haşmet Robert Kollecindən tanış edilər. Rəşid körpə yaşda atasını itirmişdi. İmkanı aşağı olduğundan sonradan təhsil yerini dəyişməli olmuşdu. Uzun müddət görüşməyən dostlar cinayətdən bir qədər əvvəl yenidən rastlaşmışdılar. Rəşid o vaxt əsgər idi. Haşmet hətta ona baş qərargahda tərcüməçi işi tapmaqda kömək etmişdi. 18 oktyabrda başlayan məhkəmədə Rəşid cinayətdə istifadə etdiyi silahı Haşmetin vasitəsilə aldığını və Arzanı öldürdükdən sonra onun evindən qaçdığını dedi. Hadisədə adının keçməsinə baxmayaraq Haşmet ilk iclaslarda iştirak etmirdi. Yalnız 4-cü iclasda onu məhkəməyə gətirdilər. Şübhəli şəxs olsa da onun üzündə heç bir həyəcan hiss olunmurdu. Haşmet çox razı və rahat görsənirdi. Həkimin stolu üzərində onun üçün yazılmış iki reset və otaqda yaddan çıxmış şlyapa Rəşidə qarşı əsas sübutlar idi. Noyabrın 13-ü açıqlanan qərara əsasən Rəşid Mərcana 20 il, Haşmet Orbaya isə 1 il həbs cəzası verildi. İş bununla bitmiş hesab olunurdu, lakin insanların böyük bir səsi bu qərarla razı deyildi. Əksəriyyətin fikrincə cinayət yaxşı araşdırılmamış, məhkəmə prosesi ədalətli aparılmamışdı. Şahidlərin bir qisminin ifadəsi nəzərə alınmamış, vacib sübutlar isə yoxa çıxmışdı. Bunlarla yanaşı Haşmetin general oğlu olması, şəxsi həyatı və iclaslar zamanı özündən razı davranışları onun haqqında mənfi fikirlərin formalaşmasına səbəb olmuşdu. Bu hadisələr mətbuatın gözündən yan keçmədi. Bu dövr Türkiyədə Cumhuriyyət Xalq Partiyasının uzun illərdir davam edən təkpartiyalı hakimiyyətinin yavaş-yavaş sona yetdiyi dövr idi. Mediada hakimiyyətə müxalif jurnalistlərin sayı artmışdı. Məhz onların səyi nəticəsində bu iş qəzet səhifələrindən uzun müddət düşmədi və bütün ölkədə səs yaratdı. İş Ali Məhkəməyə getdi. Baş prokuror Fəxrəddin Qaraoğlanın etirazından sonra proses zamanı edilən qanun pozuntularına görə qərar ləğv edildi və iş yenidən məhkəməyə qaytarıldı. Qaraoğlan həm də işin Ankarada yox, Bol məhkəməsində baxılmasına nail oldu. 15 may 1946-cı ildə yeni məhkəmə prosesi başladı. Zal tam şəkildə dolmuşdu. Türkiyə indiyə kimi belə rezonans doğuran cinayətlə üzləşməmişdi. İnsanlar hər səhər yeni qəzetlərin çıxmasını gözləyirdi. Bəzən isə buna belə ehtiyac olmurdu. Xəbərlər dildən dillə sürətlə yayılırdı. Proses artıq bir növ şouya çevrilmişdi. Elə ilk iclasda Rəşidin Rəfiq adlı qohumu onun cinayət işlənən zaman öz evində olduğunu dedi. Daha sonra bacısı Şadiyə onun və anasının Ankaranın baş prokuroru Kemal Boral tərəfindən təhdid edildiyini, lazımi ifadəni verməyəcəkləri təqdirdə Rəşidin edam olunacağını dedi. Həmçinin cinayət günü mərhumun stolu üzərində tapıldığı iddia edilən reseplər yoxlanıldı. Müəyyən olundu ki, nümunələrdəki yazı forması bir-birindən fərqlənir. Rəşid Mərcanın vəkili Cəlal Yardımçı reseplərdən birinin həqiqətən də aylar əvvəl Arzan tərəfindən verildiyini, digərinin isə saxta olduğunu, Rəşidin cinayət günü həkimin yanında olması görkəmini yaratmaq üçün düzəldildiyini bildirdi. Daha sonra papağın kimə məxsus olması yoxlanıldı. Şlyapa əslində Haşmetə məxsus idi. Məhkəmə zalında papaq bir-bir təqsirləndirilən şəxslərin başına qoyuldu. Papaq Rəşidin başına böyük idi, amma Haşmetin başına tam olurdu. Polislər şlyapanın sahibini axtararkən Ankaradakı bütün kazino və restoranlara gəzmişdilər. Şahidlərin böyük hissəsi əşyanın Haşmetə məxsus olduğunu bildirmişdi. Haşmet isə həm polisə, həm də məhkəmədə ifadəsi zamanı papağın onun olduğunu, amma cinayətdən bir qədər əvvəl Rəşidə verdiyini deyir. Qəribədir. Başına böyük olan papaq Rəşidin nəyinə lazım idi? Bu günlərdə gözlənilməz bir hadisə baş verdi. 16 iyunda baş prokuror Fəxrəddin Qaraoğlan avtomobilində ölü tapıldı. İşin getdiyi vaxt baş verən bu ölüm çox şübhəli görsənirdi. Şaya gəzirdi ki, onu aradan götürüblər. İclasların birində daha bir heyrətli fakt üzə çıxdı. İhsan adlı polis komissarı Rəşidi həbs etdikdən sonra Ankara valisi Tandoğanın yanına apardıqlarını dedi.
Rəşid həqiqətən də Tandoğanın yanında olduğunu, lakin görüş zamanı olanları deməkdən qorxduğunu bildirdi. Məhkəmə Nevzat Tandoğanı dindirməkdən çəkinirdi. Tandoğan çox böyük nüfuza malik idi. 17 il idi Ankara'ya rəhbərlik edirdi. Yalnız vəkillərin təzyiqindən sonra valinin iclasa çağırılması qərarlaşdırıldı. 8 iyul iclasında Tandoğan həqiqətən də Rəşidi yanına çağırdığını boynuna aldı. Sözlərində bildirdi ki, sadəcə yaxından tanıdığı və hörmət etdiyi həkim Arzanı öldürən şəxsi görmək istəyirdi. İclasdakılar isə bu sözlərə inanmadı. Çoxları düşünürdü ki, Tandoğan katibi işləyən və oğlunun yaxın dostu olan Haşməti qorumaq istəyir. Həmin gün isə Rəşidi təhdid edərək cinayəti üzərinə götürməyi tələb edib. Tandoğan haqqında yeni şayələr dolaşmağa başladı. Mətbuat isə bu şayələri qəzetlərə daşıdı. 9 iyul səhər qəzetləri oxucuları heyrətə salan daha bir xəbərlə işıq üzü gördü. Ankara valisi Nevzat Tandoğan intihar edib. Həyat yoldaşının sözlərinə görə Tandoğan onun haqqında yazılanları gördükdən sonra şəxsi kabinetinə çəkilmiş və silahı ilə özünü öldürmüşdü. Məhkəmə isə noyabra qədər davam etdi. 16 noyabrda açıqlanan qərara əsasən Arzana öldürdüyü sübut edilən Haşmet Orbay edama, Rəşid Mərcan isə 10 il həbs cəzasına məhkum edildi. Məhkəmə hər ikisinin cinayətdə iştirak etdiyini qəbul etmişdi. Ancaq bu qərarda Ali Məhkəmə tərəfindən ləğv edildi. 1948-ci ilin 13 iyulunda verilən son qərara əsasən Haşmet Orbaya cəmi 18 il həbs cəzası verildi. Rəşidin cəzası isə 1 il aşağı salındı. Lakin onlar cəzalarını tam çəkməyəcəydilər. 1950-ci il parlament seçkilərindən sonra Demokrat Partiyası hakimiyyətə gəldi. Yeni hökumətin qərarına əsasən cəzasının 1/3-ünü çəkən məhbuslar əfv olunacaqdılar. Rəşid 15 iyulda azadlığa çıxdı. Haşmetin məhkumluq həyatı isə 1951-ci ildə sonlandı. Ancaq bir sual cavabını tapmamışdı. Haşmet nə üçün Naci Arzanı öldürmüşdü? Bununla bağlı müxtəlif fikirlər var. Naci Arzan həm də Ankara'dakı bir çox səfirlik üçün həkimlik edirdi. Bu səfirliklərdən biri də Sovet İttifaqının səfirliyi idi. Həkimin oğlu Əhməd Arzan müsahibəsində atasının səfirlikdə olarkən Haşmet Orbayla rastlaşdığını deyir. Şayə gəzirdi ki, Haşmet Sovet İttifaqına casusluq edir. Naci Arzanın onu ifşa etməsindən qorxan Orbay həkimi öldürməyi qərara almışdı. Haşmet Orbay illər sonra Milli Kəşfiyyat Təşkilatının üzvü olduğunu iddia etmişdi. Başqa bir fərziyyə belə idi. O dövrdə Bosniya müsəlmanları üçün pul yığılırdı. Naci Arzan isə bu pulu mənimsədiyinə görə öldürülmüşdü. Digər bir fikrə görə cinayət Nevzat Tandoğana bağlı idi. Haşmetin adı valyuta qaçaqmalçılığına çəkilirdi. O dövrdə Türkiyədən xarici valyuta çıxarmaq qadağın idi. Tandoğan oğlunu həkim Arzanın vasitəsilə Amerikaya bir müalicəyə göndərmək istəyirdi. Haşmetdən isə Arzana ölkədən valyuta çıxarmasından kömək etməsini istəmişdi. Ancaq hansısa problemə görə Haşmet Arzanı öldürməyə məcbur olmuşdu. Oğlunun adının cinayətdə hallandığı bir müddətdə Kazım Orbay işində qala bilməzdi. O 30 iyul 1946-cı ildə vəzifəsindən istifa etdi. Orbay ölənə kimi oğlunu danışdırmadı. Haşmet Orbay ilə bağlı son xəbərlər isə 80-ci illərə aiddir. 1981-ci ildə 63 yaşlı Haşmet Orbay Bosfor boğazını özünün hazırladığı ayaqqabılarla keçməyə çalışıb, amma bu planı alınmayıb, onu boğulmaqdan sonra da qurtarıblar. Haşmet 83-cü ildə Respublika Bayramı günü yeni eyni hərəkəti təkrarlamağa çalışıb. Bir dövr Türkiyə cəmiyyətini maraqda saxlayan vəzifəli şəxslərin adlarının qarışdığı bir qətil hadisəsinə nəzər yetirdik. Ankara cinayətinin əsl səbəbi sirr olaraq qalır və deyəsən bu qaranlıq səhifə heç bir zaman aydınlanmayacaq.